Hamıya salam. Bizim bugünkü buraxılışımız unboxing olacaq, yəni qutu açma prosesi. O birisi videolardan fərqi nədir? Heç bir fərqi yoxdur. Bəzi aldığımız, sifariş etdiyimiz avadanlıqların qutusunu açacağım və içində nə var onu sizə göstərəcəm və necə istifadə edəcəyik onu sizə göstərəcəm. Bu arada 3 avadanlıq sifariş eləmişik. Yox, sən ona rek bas, su qoy getsin. Bir dəfə basdın, su. 3 avadanlıq sifariş eləmişik. Onun birincisi gəlir... Zihun, deyəsən Zihun oxunur. Belə yazılıb, yəni, nə? Zihun. Zihun firmasına aid belə bir Transmount Mini Dual Grip. Bu nə üçündür? Bunu indi biz açaq, göstərəcəm sizə nə üçündür və bunu mən niyə sifariş eləmişəm. Bu arada hələ ki, heç birini açmamışam və dedim ki, gəlsin bir yerdə açaq, içinə baxaq. Mənə də maraqlıdır ki, bunun içində nə var. Maraqlı heç nə yoxdur. Qutudur, boş qutu. Belə bir kitabçası var. Arxasında Ustar Amizin imzası var. Bəli, belə bir şeydir. Deməli, bunu bağlayırıq gimbalın altına. Mən sizə göstərəcəm necə olur. Remeni buradan biraz böyütmək lazımdır. Bəli, artıq böyüklük. Və bura monitor bağlanır, gimbal bağlanır. Yumuşaq materialdır. Buralar dəmirdir. Materialı əladır. Keyfiyyətli maldır. Bəli, bunun deməli qiyməti. Mən bundan öncəki videoda demişdim ki, bütün sifarişlərimi B&H mağazasına eləyirəm New Yorkda. Burada görürsünüz artıq onun adını. Keyfiyyətli gəlir və ən əsası orijinal gəlir. Hər şey orijinaldır. Qiyməti $39-dır. Bu belə. Buna birazdan qayıdacaq. Mən bunu gimbalda bağlayacağam. İkinci bizim sifarişimiz Sirui. Yüngül tripoddur. Qiyməti $79-dır, səhv eləmişsə $20 endirimdə idi, belə $100-dır. Mən bunu aldım $80-a. Çox danışmadan, açmışsa göstərim nədir. Paketdədir. Başqa burada heç nə yoxdur, boşdur. Belə bir tripod var və burada yenə nəsə var. Bu güvşəli açardı və bir dənə qarmaqdır. Alüminiumdur bu arada, yüngüldür. Gəlir. Bura bax. Yüngül tripoddur. Yəni, küləkli havada inanmıram o qədər işimizə yarasın. Yəni, yerdən qoyanda bu boyda olur. 1305 nə? 4 kiloya kimi deməli çəki saxlaya bilər, ağırlıq saxlaya bilər. 1 metr 30 santı yazılıb. Amma məncə çox olar. Yəni, mən 1.80-əm. Mən dursam. Bunu da yerə qoyuram. Bax, buradan. Yəni, kameranda üstünə qoysaz, məncə bəs edir. Bunu açıb ball head-i fırada bilirsiniz. Ağır kameralar üçün sərf eləməzsiniz, amma mən nəzərə alsaq ki, Sony, güzgüsüz Sony-lərdən istifadə edirəm. Mənim işimə məncə çox yarayacaq və mənim xoşuma gəldi. Səyahət tripodu desəm buna yanılmaram. Səyahət üçün əsl, çox gözəl tripoddur. Və keçirik əsas dediyim kimi bizim avadanlığımıza monitor. Orxan da... Ehtiyatla atır bunu. Small HD Focus. Bunu əslində mən çoxdan almaq istəyirdim, lakin biraz baxaydı. Yəni, biraz desək $600-dır bunun qiyməti. Tək özünün qiyməti $500-dır. Lakin mən aldığım, yəqin ki, içində də əlavə bağlamaq üçün, kameranın üstündə bağlamaq üçün grip, deyim də, yəni gripi var. Sonra əlavə içində batareykası var, charger-ı var. Batareyka, zəliyyətka, şarja qoymaq üçün əlavə charger-ı var. Kabelləri falan hamısı içindədir. Bu dəst $600-dır. Amma mən bunu, yəni bunu da endirimlə aldım B&H-dən. Bu arada B&H-də nə var? Hər gün 3 dənə mal, 3 ədəd mal olur, 4 olur, olur, 3 olur, olur, 2 olur. Amma normalda 3 ədəd mal endirimdə olur 24 saat. Elə gün olur ki, 2 günlük 48 saatlıq endirimə qoyulur, amma ümumilikdə 24 saatlıq endirimdə olur və bu monitor 24 saatlıq endirimə düşmüşdü, $170 endirimə düşmüşdü, yəni olmuşdu $430-a. Və mən o şansı qaçırmadım əlbəttə ki, çünki mənim wish listimdə var idi, arzu listi deyilən bir şey var orada, orada var idi. Mübrik seçim etmişəm. 5 düyüm monitor. Çox balacaq. Və mənim xoşuma gələn nə oldu? Cəmi bir dənə knopkası var. Burada belə bir yenə 6 güvşəli açar var. Və belə bir şey var, indi onu mən çıxartmağa çalışacağım. Extras. Extras, yes. Bəli, burada biz əlavə sifariş etdiyimiz şeylər var. Əlavə cild gəlib üstündə.
Sağ olun, bir yəni də age təşəkkür edirəm, birdən baxırsınız mənə. Small HD Sony L-Series Battery Kit. Mənim ingilis dilim dəhşətdir. Bu, çünki batareykadır və bələ, bu charger-dır. Bunu sizə göstərəyim. Belə bir şeydir. Bunu da açıb baxacaq. Və kabel. Bu Amerika üçündür, yəni bizim üçündür. Buna, bura əlavə keçid lazımdır buna. Belə bir batareykası var. Əgər mən bunu tək alsaydım 500 dollara, bunu əlavə alacaqdım. Bunun özü səhvələrimizə 60 dollardır. Full HD göstərmir, HD göstərir. Özünüzlə görürsünüz necə ideal göstərir rəngi. HDMI kabellər var. Bu qədər. Bizdə nə əmələ gəldi? Kameranı, iki dənə kameramız var. Təəssüf ki, üçüncü yoxdur. Ona görə ikisində çəkiliş edirik. Burada kameranı bağlayırıq. Monitorun aşağı hissələrində HDMI mini HDMI girişləri var və ondan gətiririk, kameraya bağlayırıq və burada əlavə belə bir yer var mikrofon üçün. Mikrofonu da bura bağlayırıq. Və salam. Belə bir son nəticə əmələ gəlir. Tuturuq və monitora rahat baxaraq çəkilişimizi eləyə bilərik. Əgər bəyəndinizsə, sizə nəsə kömək ola bildimsə, bəyənə bilərsiniz və abunə ola bilərsiniz. Çox sağ olun, gələn görüşlərə dək.